Yox, mənim əsir düşməyimin səbəbi o idi ki, Qarabağda mən çıxdım meşədə, oxuyurdum ki, maral, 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 peşinə düşdüm maral. Orada səsimi Azərbaycan əsgəri eşitdi və məni əsir götürdü. Qayıtdı, əlləri qaldı yuxarı, mən də əlimi qaldırdım yuxarı. Tağayrım ta, bu fason. Dedi, siz nə oğru millətsiz? Nadir Qafarzadənin də mahnısını oğramısınız. Mən də dedim, ay qardaş, nə Nadir Qafarzadə, bizdə bir qız itib, adı Maraldı, onu axtarıram. Dedi, and iç. Arvad söz söydüm, inanmadı. Varyak da söydüm, inanmadı. Qayıtdı ki, denə hava haqqı. Mən də hava haqqına and içdim. Dedi, Qarabağın havası sizin atlardan mühümdür mənim üçün.